Hər vaxtınız xeyir olsun bizim dəyərli YouTube izləyicilərimiz, Qarabağ azarkeşləri, Qarabağ sevərlər. Sizləri yenidən xoş gördük. Sizlərə bu dəfə vacib bir məlumatı, həm də ki, sevindirici bir xəbəri çatdırmaq istərdik. Belə ki, bu məlumat Johnny Montiel futbolçumuz, İspaniyalı yarım müdafiəçimiz, sol wingerimiz Johnny Montiel haqqındadır. Əvvəla onu qeyd edək ki, Johnny Montiel uzun sürən zədə səbəbindən yaşıl meydanlarda görsənmirdi. Ona görə də Çempionlar Liqasının iştirak ərizəsinə salınmamışdı. Amma bu dəfə sevindirici bu xəbəri sizlərlə paylaşacağıq. Belə ki, Johnny Montiel Çempionlar Liqasının sifariş vərəqəsində bu məlumatı Qarabağ Futbol Klubunun mətbuat bölümü yayıb. Hansı ki, komandamızın UEFA Çempionlar Liqasının liqa mərhələsi üçün iştirak ərizəsində dəyişiklik olub. Johnny Montiel Qarabağın sifariş vərəqinə daxil edilib. İspaniyalı yarım müdafiəçi zədələnən Kadi Borgesi əvəzləyib. Çempionlar Liqasının Chelsea ilə oyununda xəsarət alan Braziliyalı uzun müddətə heyətdən kənar qalacağı üçün onu Montiel əvəzləyib. 8-10 həftə heyətdən kənar qalacaq Cənubi Amerikalı 2025-ci ildə meydana çıxa bilməyəcək. Belə ki, bu dəyişiklik UEFA Çempionlar Liqasının əsasnaməsinə cari mövsümdən əlavə edilən yenilik sayəsində gerçəkləşib. Klublara zədə səbəbindən uzun müddətə sıradan çıxan futbolçularını digər oyunçu ilə əvəzləmə hüququ verilib. Qeyd edək ki, ilk turda Qarabağımız 7 xal toplayıb, növbəti oyunda səfərdə Napoli ilə qarşı-qarşıya gələcək. Görüş noyabr ayının 25-də baş tutacaq. Bu sevindirici xəbəri sizlərlə paylaşdıq. İnanırıq ki, bu xəbər sizlər üçün maraqlı və bir o qədər də sevindirici oldu. Bu video sizlər üçün maraq kəsb elədisə, videonu paylaşıb, bəyəndim etməyi və kanalımıza abunə olmağı unutmayın. Hələlik Allah amanında.